Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri səyahətimizin ikinci günüdür. Dünənləri vaxt məhdudiyyəti səbəbindən bir çox yerləri gəzə bilmədik. Birinci videomuz link bölməsində yerləşdirəcəm, məlumat bölməsində yerləşdirəcəm, baxa bilərsiniz. Biz İlisunu gəzdik. İlisuda İlisu şəlaləsidir, Ulu Körpü deyilən bir yer vardı, onlarla tanış oldu. Ümumiyyətlə İlisunu çox bəyəndik. Burada tikilən, buradakı evlərin qədimliyi, hətta yeni tikilən evlərin belə həmin o qədimliyi qoruyub saxlamaqları çox gözəlliydi. Gəzdikcə adam gəzmək istəyirdi. Sadəcə vaxt məhdudiyyəti olduğundan digər maraqlı yerlər gəzə bilmədik. Burada Şamil qalası, Sumuq qala deyilən yerlər də var idi. Təəssüf ki, onları gəzə bilmədik. Amma bugün istiqamətimiz Şəki olacaq. Şəkidə qədim və gözəl şəhərlərdən biridir. Gəzməyə görməli yerləri var. Çalışacaq bugün Şəkini gəzə, Şəkini çəkək göstərək. Əgər səyahəti sevirsinizsə kanalımıza abunə olun. Videoları dostlarınızla paylaşmayı unutmayın. Ərazidə bir çox belə deyək, maraqlı və tarixi yerlər var. Çalışacaq onları da gəzək. Mamış əlaqəsi var. Bu ərazidə, Qaxralan ərazisində qum məbədi deyilən bir yer var. Vaxt olsa onları da gəzəcək, çəkəcək. Əgər sizə maraqlı mövzudursa, videonun sonuna qədər izləməyi unutmayın. Gəldik, çatdıq Şəkinin mərkəzinə, ən qədim yerlərdən birinə. Qarşıda Kərvansaray var. İrəlidə Xan Sarayı da olacaq. Küçə özündə bir tarixi yaşadır burada. Çox maraqlı və gəzməli bir yerdir. Burada Şəki Xan Sarayı. Gözəl təbiət qoynunda, gözəl Şəki şəhərinin tarixi bir yeri. Təəssüf ki, Xan Sarayının içərisində foto çəkiliş qadağan olduğuna görə ancaq çöl tərəfdən video çəkilişlə kifayətlənirik.
Bugünkü səyahətimiz də belə bitdi. Bu günləri biz qədim şəhərlərdən olan Şəkini gəzdik. Şəkidə yerləşən Karvansarayı, Xan Sarayı, sonra Kiş kəndində olan Alban məbədini gördük. Digər maraqlı yerləri gəzdik və bugünlük səyahətimiz bitir. Əslində bitmir, biz gəzəcəyik, amma videonu yekunlaşdırıram. Əgər sabah vaxtımız olsa, yenə də qonşu kəndləri, qonşu rayonları gəzəcəyik, maraqlı yerlərlə tanış olacaq. Ümid edirəm, videomuz sizin üçün faydalı oldu, maraqlı oldu. Kanala abunə olub, bizə kanalımıza dəstək olmanızı xahiş edirik. Videonu bəyənin, paylaşın dostlarınızla. Gözəl Azərbaycanımızın gəzməli, görməli yerlərini görsünlər.